müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm. Artıq gözlər dikilib ora. İndi ora elə bil ki, hücum gözlənilir. Zəbt etmə hücumu. O torpaq mənim, o torpaq sənin, oranı mənə, buranı sənə. Mən bunları hamısını cəzalandıracağım. Hamısını. Yəni necə lazımdır? Otursun, hərə öz yerində, öz işi ilə məşğul olsun. Bütün torpaqlar planlı şəkildə bərpa ediləcək. Orada insanlar üçün şərait yaradılacaq. Elə şərait ki, dünya üçün nümunə olacaq. Heç bir qanunsuz hərəkət ola bilməz. Heç bir torpaq, deməli, zəbt ola bilməz. Prezident İlham Əliyevin bəzi məmurlara hiddətlənməsinin səbəbi onların Şuşada təmsil etdikləri qurumların idarələrini açmaqla bağlı səsləndirdikləri əsassız fikirlər olub. Məsələyə münasibət bildirən millət vəkili Razi Nurullayev hesab edir ki, görün vəziyyət hansı həddə çatıb ki, ölkə prezidenti onların özbaşınalığını açıq-aydın bəyan edir. Bu da təbii ki, cəmiyyət üçün ciddi bir mesajdır. Çünki məmurların bir çoxunun iş prinsipi indiki dövrlə uzlaşmır. Məmurlar hələ ki, deyək ki, o yeni reallığı tam olaraq bəlkə də tam anlaya bilməyiblər. Bəlkə də yeni reallığa hələ uyğunlaşa bilməyiblər. Gözləntiləri doğrulda bilmirik, gözləntilərə çıta bilmirik. Və təəssüflər olsun ki, dövlətin vəzifəsi və büdcəsi, ayrılan büdcələr, hər bir kəs onu özünün şəxsi büdcəsi kimi nəzərdən keçirir. Dövlətin büdcəsi ilə kimsə özünə şəxsi ofis tikmək istəyəcəksə, ev tikmək istəyəcəksə, özünə biznes yaradacaqsa, evinci yaradacaqsa, dövlətin büdcəsi ilə özünə şərait yaradacaq, nəslini, əcabəsini bundan 7 nəsil dönənini bundan sonra təmin etmək istəyəcəksə, təbii ki, biz ürəyimizdə tutduğumuz cəmiyyəti də qura bilmərik və azad etdiyimiz torpaqlarda da ürəyimizdən keçən, Avropada gördüyümüz o İkinci mədəniyyətini, idarəçilik mədəniyyətini də gətirə bilməyir. Prezident istəyir ki, Qarabağda tam olaraq sağlam bir Avropa cəmiyyətində gördüyümüz bir ikinci mədəniyyəti olsun, bir idarəetmə mədəniyyəti olsun. Millət vəkili hesab edir ki, bu yanlışlıqlar məmurların subordinasiya qaydalarını pozması deməkdir. Ümumiyyətlə, onların bəzilərinin atdığı addımlar cəmiyyətdə ikrah hissi yaratdığından, prezident bu barədə fikirlərini daim xalqla bölüşür. Bu da təqdirə layiq hal kimi qiymətləndirilir. Məsələn, Qarabağ müharibəsi zamanında nə baş verdisə hamısını xalqla bölüşdü. Bir mənalı olaraq, xalq nə etdi? Prezidentin ətrafında yumruq kimi birləşdi. Niyə? Fikirlərini xalqla bölüşmüşdü. Nə istəyirsə, mənfini də deyirdi, müsbəti də. İdarəçiliyin bu formatını qəbul edirəm, xalq üçün də faydalı hesabdır. Həm də iqtidar üçün də yaxşıdır. İqtidarla bax, bu cür danışıqlar, bu cür təmaslar da düzülüb, xalqla hakimiyyət arasında çox ciddi bir körpü yaradır. Artıq dünyanın düzəni dəyişir. İnsanların beynində formalaşan məmur anlayışı torpaq zəbt edən, obyekt tikən yox, İdarəçilikdə təmsil edilən yenilikçi şəxs olmalıdır. Odur ki, prezidentin islahatlar çərçivəsində bu istiqamətdə atdığı addımlar yüksək qiymətləndirilir.